Salam əziz tələbələr. Bu video izahımızda deməli dövlət sirri haqqında, qanun haqqında məlumat verəcəm. Təbii ki, ən vacib yerlərin izah edəcəyik. Ümumiyyətlə diqqətli qulaq asırıq. Dövlət sirri nədir? Dövlət sirri yazaq. Dövlətin hansı ki hərbi, xarici siyasi, iqtisadi, kəşfiyyat, əks kəşfiyyat, əməliyyat axtarış fəaliyyəti ilə bağlı olubdur. Yəni bu fəaliyyətlər demək dövlətin hərbi, xarici siyasi, iqtisadi, kəşfiyyat, əks kəşfiyyat və əməliyyat axtarış fəaliyyəti ilə bağlıdır və dövlət tərəfindən mühafizə edilir və əgər bunlar yayılarsa, Azərbaycan Respublikasının təhlükəsizliyinə ziyan vura biləcək məlumatlardır. Demək dövlət sirri nə oldu? Dövlətin hərbi, xarici siyasi, iqtisadi, kəşfiyyat, əks kəşfiyyat, əməliyyat axtarış fəaliyyəti ilə bağlıdır və dövlət tərəfindən mühafizə edilir və əgər yayılarsa Azərbaycan Respublikasının təhlükəsizliyinə ziyan vura biləcək məlumatlar dövlət sirri təşkil edən məlumatlardır. Daha sonra biz deyəcəyik ki, bir də var ki, məxfilik qrifi. Burada əsas yerlər qeyd edirəm ümumi anlayışlarda. Məxfilik qrifi. Məxfilik qrifi isə deməli sənədlərə qoyulur və daşıyıcısı olduğu məlumatın məxfilik dərəcəsini göstərən. Nəyi göstərir? Məxfilik dərəcəsini göstərən bir rekvizitdir. Deməli, məxfilik qrifi nə oldu? Yəni, məlumat daşıyıcısının özünə qoyulur və yaxud da ki, yəni ya məlumat daşıyıcısının özünə qoyula bilər və yaxud da ki, ona qoşulan sənədlərə qoyula bilər və daşıyıcısı olduğu məlumatın məxfilik dərəcəsini göstərən bir rekvizitdir. Davam edirik biz. Bu qanun tətbiq olunur. Harada tətbiq olunur? Dövlət sirri haqqında qanun Azərbaycanda hər kəs üçün, yəni Azərbaycan Respublikasının ərazisində də və ondan kənarda da dövlət hakimiyyəti orqanı, yerli özündarlıq orqanı, təşkilat hüququ formasından asılı olmayaraq, yəni mülkiyyət növündən asılı olmayaraq bütün müəssisə, idarə, təşkilatlar, yəni və yaxud da ki, vəzifəli şəxslər, vətəndaş, əcnəbi, vətəndaşlığı olmayan şəxslər üçün hökmən icra olunmalıdır. Yəni dövlət sirrini hökmən qorumalıdır. Beynəlxalq müqavillərdə başqa hal nəzərdə tutulmayıbsa, digər dövlətlər də, yəni digər dövlətlər tərəfindən Azərbaycan Respublikasına verilmiş dövlət sirri təşkil edən məlumatlar bu qanuna müvafiq olaraq mühafizə edilir. Deməli, bu qanun tətbiq dairəsi hara aid oldu? Azərbaycanda və ondan kənarda bütün orqanlara, mülkiyyət formasına asılı olmayan bütün orqanlara, əcnəbilərə, vətəndaşlığı olmayan şəxslərə, vəzifəli şəxslərə, hər kəsə şamil olunub, hər kəs bunu hökmən icra etməlidir. Beynəlxalq müqavilədə başqa qayda nəzərdə tutulmayıbsa isə, deməli, digər dövlətlər tərəfindən Azərbaycana verilmiş dövlət sirri təşkil edən məlumatlar da bu qanuna uyğun mühafizə edilir. Yaxşı, indi gəlin görək, dövlət sirri təşkil edən məlumatların siyahısına müxtəlif siyahılar var, bayaq o tərifdə dediyim. Birincisi, hərbi sahədə hansı məlumatlardır ki, onlar dövlət sirri təşkil edən məlumatlar siyahısına daxildir. Bir-bir yazıram, bir-bir qeyd edirik. Hərbi sahədə, deməli, silahlı qüvvələrin və başqa ola bilər ki, silahlı birləşmələrin, onların səfərbərlik üzrə yerləşməsi. Deməli, silahlı qüvvələrin nəyi? Səfərbərlik üzrə yerləşməsi. Və yaxud da ki, onların strateji yerləşməsi. Birinci bu oldu. İkincisi, silahlı qüvvələrin həqiqi adları. Bunlar da hərbi sahədə olan dövlət sirri təşkil edən məlumatlardır. Və yaxud da ki, necə deyək, yeni texnikaların funksiyaları, bunlar da hərbi sahədə olan dövlət sirri təşkil edən məlumatlara daxildir. Daha sonra səfərbərlik ehtiyatların, yəni döyüş planları, təbii ki, bunlar bəllidir, döyüş planları, səfərbərlik haqda, səfərbərlik hazırlığı, qoşunların dislokasiyası, buraya yazıram, qoşunların dislokasiyası, daha sonra, deməli, nə oldu? Silahlı qüvvələrin və başqa silahlı birləşmələrin, nə bilim, strateji, səfərbərlik üzrə yerləşməsi, əməliyyat hazırlanması, əməliyyat planları,
Daha sonra səfərbərlik ehtiyatları, səfərbərlik hazırlığı, döyüş hazırlığı, qoşunların dislokasiyası, qoşunların silah qüvvənin həqiqi adları. Daha sonra qoşunların da dislokasiyası var burada. Obyektlərin də dislokasiyası var. Obyektlərin dislokasiyası. Bunlar hərbi sahədə və davam edək ardın. Həmçinin deməli, həmçinin necə deyim, coğrafi obyektlərin koordinatları, coğrafi obyektlərin koordinatları və bunlar dövlət sirri təşkil edən məlumatlardır. Hansı sahədə? Hərbi sahədə. Və yaxud da ki, şəxsi heyatın sayı, bunlar hərbi sahədə dövlət sirri təşkil edən məlumatlardır. İqtisadi sahədə sir təşkil edən məlumatlar da buna bənzəyir. Sadəcə burada bir şeyə diqqət yetirəsiniz. İqtisadi sahədə onda həcm sözünü axtarın. Mən bunu sizə indidən deyim, həcm sözünü axtarın. Deməli, iqtisadi sahədə olan məlumatlara gəldikdə, burada var yenə deməli, burada var, misal üçün, hərbi sahədə istifadə olunan xam mal. Və hərbi sözünü görüb bunu hərbiyə götürməyin. Hərbi sahədə istifadə olunan xam mal, istifadə edilən xam mal. Bunu qarışdıra bilərlər imtahanda. Daha sonra səfərbərlik gücümüz, güc görürük, səfərbərlik gücü. Daha sonra deməli, daha sonra mülki müdafiə qüvvələri və vasitələri yazıram mən hamısını. Mülki müdafiə qüvvələri, mülki müdafiə qüvvələri və vasitələri, mülki müdafiə qüvvələri və onların vasitələri, həmçinin obyektlərin dislokasiyası, təyinatı, müdafiə olunma dərəcəsi və dərəcə sözü gördünüz, iqtisadi sahədə olan götürün. Həcm gördünüz, iqtisadi sahədə olan dövlət sirri təşkil edən məlumatları götürün. Misal üçün, dövlət müdafiə sifarişləri, həcmləri, müdafiə sifarişlərinin həcmləri. Tutalım ki, dövlətin orduya ayırdığı, necə deyək, misal üçün, silahların həcmləri və yaxud da ki, maliyyəsi. Bunlar hamısı iqtisadi sahədə təşkil edən, dövlət sirri təşkil edən məlumatlardır. Və yaxud da ki, müdafiə sifarişlərinin həcmləri, bayaq dediyim planları, hərbi texnika və yaxud da ki, hərbi məhsulların buraxılması, göndərilməsi, güc, buraxılış üzrə mövcud güc, bax, güc gördünüz, dərəcə gördünüz, həcm gördünüz. Burada iqtisadi sahədə olan dövlət sirri təşkil edən məlumatları seçin. Daha sonra bir şey deyim burada. Faydalı qazıntı ehtiyatlarının istehsalının, həmçinin idxalı və ixracının, satışın həcmi, yenə həcm sözü gördünüz. Pul əsknaslarının, qiymətli kağızların hazırlanması, saxtalaşdırılması, qorunması. Bunlar da iqtisadi sahədə təşkil edən, hərbi sirri təşkil edən məlumatlar oldu. Deməli, iqtisadi sahədə dövlət sirri təşkil edən məlumatlarda hansı söz axtaracaqdıq biz? Dərəcə, həcm, pul söhbətləri gördünüz və bunlarda bilin ki, iqtisadi sahədə təşkil edən, dövlət sirri təşkil edən məlumatlardır. Yaxşı, bəs xarici siyasət sahəsində dövlət sirri təşkil edən məlumatlar hansılardır? Qeyd edək, xarici siyasət sahəsində. Burada 2 dənə bənd var, bu rahatdır. Yəni, burada ən çətin hərbi ilə iqtisadi qarışdırıla bilər. Orada diqqətli olun. Dediyim yolları yəni, istifadə etməyə çalışın. Xarici siyasət sahəsində odur ki, dövlət sirri təşkil edən məlumatlar, hansı ki, bu vaxtından əvvəl açıqlanarsa, bu Azərbaycan dövlətinin təhlükəsizliyinə ziyan vura bilər. Deməli, Azərbaycanın xarici siyasət haqqında elə bir məlumatdır ki, deyim, xarici siyasət haqqında elə bir məlumatdır ki, vaxtından öncə açıqlansa, Azərbaycan təhlükəsizliyinə bu zərər vura bilər. Və bu nə olacaq? Xarici siyasət sahəsində təşkil edən məlumat olacaq. Həmçinin tutalım ki, digər dövlətlərlə hərbi, elmi, texniki və başqa sahədə əməkdaşlıq haqqında olan məlumatdır ki, hansı ki, bu da vaxtından öncə açıqlanması hər hansı biri üçün çətinlik yarada bilər. Deməli, digər dövlətdə nə? Hərbi, elmi, texniki və digər sahələrdə əməkdaşlıqla bağlı olan
deməli, əməkdaşlıqla bağlı haqqda bir məlumatlardır ki, hansı ki, yenə vaxtından öncə açıqlansa, onlardan hər hansı birinə çətinlik yaranacaq. Bu da xarici siyasət sahəsində təşkil edən, dövlət sirri təşkil edən məlumatlardır. Keçək kəşfiyyat. Kəşfiyyat məncə rahatdır. Bunlarda elə kəşfiyyat sözü var. Kəşfiyyat sahəsində dövlət sirri təşkil edən məlumatlar hansılardır? Burada kəşfiyyat sözü görəsiniz hamısında. Burada daxildir kəşfiyyat, əks kəşfiyyat, əməliyyat axtarış fəaliyyətinin qüvvə vasitələri, mənbələri, metodları, planları, bunlar bu haqda məlumatlar və yaxud da ki, kəşfiyyatda xidmət edən əməkdaşlar haqqında məlumatlar da kəşfiyyat, əks kəşfiyyat və əməliyyat axtarış fəaliyyətlə bağlı olan dövlət sirri təşkil edən məlumatlardır. Deməli, əməkdaşları haqqında, kəşfiyyat metodları falan haqqında yazaq. Kəşfiyyat, deməli, metodları haqqında, metod qüvvə və vasitələr haqqında, bir də əməkdaşlar haqqında məlumatlar bu sahədə dövlət sirri təşkil edən məlumatlardır. Və yaxud da ki, şifrələnmiş, kodlaşdırılmış, məxfiləşdirilmiş rabitə sistemləri haqqında məlumatlar, rabitə sistemləri haqqında, necə rabitə sistemləri kodlaşdırılmış rabitə sistemləri haqqında və yaxud da ki, məxfi məlumatların mühafizə metodları haqqında məlumatlar, məxfi məlumatların mühafizə sistemləri haqqında məlumatlar, mühafizə sistemləri haqqında məlumatlar da kəşfiyyat, əks kəşfiyyat sahəsində dövlət sirri təşkil edən məlumatları təşkil edir. Həmçinin dövlət sərhədinin mühafizəsi. Nə? Dövlət sərhədinin mühafizəsi. Dövlət sərhədinin mühafizəsi ilə bağlı olan məlumatlar da bu sahədə və yaxud da ki, dövlətin təhlükəsizliyinin və buna ayrılan büdcənin xərcləri haqqında. O üçün də dövlət müdafiəsi gördünüz, dövlət sərhədi gördünüz, şifrələnmə gördünüz, daha sonra kəşfiyyat, əks kəşfiyyat söhbətləri gördünüz. Bilin ki, bu kəşfiyyat sahəsində dövlət sirri təşkil edən məlumatların siyahısına daxildir. Həmçinin əməkdaşlar haqqında olan məlumatlar da bu sahədə olan dövlət sirri təşkil edən məlumatlara daxildir. Yaxşı, dövlət sirri təşkil edən məlumatların müəyyən prinsipləri var. Hansı ki, bu prinsipləri biz bilməliyik. Prinsipləri qeyd edirəm bura. Birinci prinsip budur, qanunilik. İkincisi, əsaslılıq. Üçüncüsü isə vaxtında olması, vaxtında. Qanunilik odur ki, yəni bu qanuna uyğun həqiqətən də həmin məlumat dövlət sirri təşkil edən məlumatdır. Çünki bəzən ümumiyyətlə bu yoxlamalar keçirilməlidir ki, həqiqətən o məlumat bu qanuna əsasən dövlət sirri təşkil edən məlumatlar siyahısına daxildirmi? Çünki bəzən ola bilər ki, o məlumat məsələn dövlət sirri təşkil edən məlumat deyil, amma dövlət sirri təşkil edən məlumatlar siyah adı ilə verilir. Bu da ola bilər. Bu cür olmaz. Deməli, dövlət sirri təşkil edən qanuni nə oldu? Dövlət sirri təşkil edən məlumatları, yəni həmin o məlumatın bu qanuna uyğun, bu qanuna müvafiqliyi, belə deyək. Əsaslılığı isə o deməkdir ki, əsaslıq. Yəni bu dövlət sirri təşkil edən məlumatların ekspertlər tərəfindən məqsədə uyğunluğunun müəyyənləşdirilməsi. Ekspertlər tərəfindən məqsədə uyğunluğunun müəyyənləşməsi. Vaxtında o deməkdir ki, isə dövlət sirri təşkil edən məlumatlar vaxtında dövlət sirri təşkil edən məlumatlar siyahısına daxil edilməlidir. Yəni artıq o açıqlanandan sonra həmin məlumatı dövlət sirri təşkil edən məlumatlar siyahısına verməyin heç bir önəmi yoxdur. Yəni vaxtında olmalıdır bu məsələ. Daha sonra bəzi məsələlər var ki, bunlar dövlət sirri təşkil edən məlumatlar ola bilməz. Demək, dövlət sirri olmayan məlumatlar. Sir ola bilməz. Belə yazıram mən, ola bilməz. Hansı ki, o məlumat İnsanların həyat və sağlamlığı üçün təhlükə törədən fövqəladə hadisələr. Deməli, fövqəladə hadisələr haqqında məlumatlar dövlət sirri ola bilməz. Fövqəladə hadisələr. Onların nəticələri. Təbii fəlakətlər. Bayaq dövlət sirri təşkil edən məlumatlar vardı. Ya, bax, bu cümlələri ora aparıb ata bilərlər, bilin ki, səhvdir. Daha sonra ekologiya. Bircə saniyə. Ekologiya, səhiyyə, sanitariya, demoqrafiya, təhsil, mədəniyyət, təhsillə bağlı məlumatlar, mədəniyyətlə bağlı olan məlumatlar, cinayətkarlığın vəziyyəti,
vəziyyəti haqqında olan məlumatlar dövlət sirri təşkil edən məlumatlar siyahısına daxil ola bilməz. Və yaxud da ki, insan vətəndaş hüquq və azadlıqların pozulması faktları dövlət sirri təşkil edən məlumat ola bilməz. Ali vəzifəli şəxslərin səhhətləri haqqında, səhhəti ilə bağlı olan məlumatlar da dövlət sirri təşkil edən məlumatlar siyahısına daxil ola bilməz. Deməli, hansılar oldu dövlət sirri ola bilməyən məlumatlar? Oldu. Deməli, insanların həyat və sağlamlığı üçün təhlükə törədən fövqəladə hadisələr, onların nəticələri, proqnozları, ekologiya, səhiyyə, sanitariya, demoqrafiya, təhsil, mədəniyyət, kənd təsərrüfatı, həmçinin cinayətkarlığın vəziyyəti haqqında olan məlumatlar və yaxud da ki, dövlətin vətəndaşlara, vəzifəli şəxslərə verdiyi güzəştlər, kompensasiyalar o haqqda olan məlumatlar, insan vətəndaş hüquq və azadlıqların pozulması ilə bağlı olan məlumatlar, ali vəzifəli şəxslərin səhhəti ilə bağlı olan məlumatlar, bunlar dövlət sirri təşkil edən məlumatlar siyahısına daxil edilə bilməz. Bunları da yəqin ki, öyrəndik. Yaxşı, biz bayaq məxfilik qrifi dedik ya. Məxfilik qrifinin də 3 dənə dərəcəsi var. Dərəcəyə görə məxfilik qrifi verilir. Hansı dərəcələrdir? Məxfi, tam məxfi və xüsusi əhəmiyyətli. Xüsusi əhəmiyyətli. Deməli, 3 dənə nə oldu? Məxfilik dərəcəsi. Məxfilik qrifinin 3 məxfilik dərəcəsi var. Məxfi, tam məxfi, xüsusi əhəmiyyətli. Yəni, bu da onun içində olan məlumatların əhəmiyyətinə görə bu cür verilir məxfilik dərəcələri. Daha sonra davam edirik biz. Deməli, dövlət sirri təşkil edən məlumatların daşıyıcılarının, yəni dövlət sirri təşkil edən məlumat daşıyıcılarının bəzi rekvizitləri var ki, hansıdır bu rekvizitlər? Onları yazacağam. Birincisi, məxfilik dərəcəsi. Məxfilik dərəcəsi. İkincisi, onu məxfiləşdirən orqan, hansı orqan onu ki məxfiləşdiribdir? Həmin orqanın adı təbii ki. Üçüncüsü, qeydiyyat nömrəsi. Qeydiyyat nömrəsi. Daha sonra, bu məxfiliyin açılması tarixi. Məxfiliyin açılması tarixi, nə bilim, şərti və yaxud da ki, buna səbəb ola biləcək hadisə. Daha sonra, bu qədər. Bir də bir şey deyim ki, ola bilər ki, bu rekvizitləri, hansı ki, bu rekvizitləri məlumat daşıyıcısına vurmaq mümkün olmasın. O zaman o daşıyıcıya qoşulan sənədə vurulacaq. Deməli, necə oldu? Deməli, biz rekvizitə bir daha sayaq. Məxfilik dərəcəsi, məxfiləşdirən orqanın adı, qeydiyyat nömrəsi, məxfilik nə zaman açıla bilər? Bunun şərti falan bunlar qeyd olunur. Ola bilər ki, bu rekvizitlər məlumat daşıyıcısının özünə vurula bilməsin. O zaman ona qoşulan daşıyıcıya vurulacaq. Bunları da öyrəndik. Deməli, tutalım ki, həmin bu daşıyıcı, yəni bu necə deyək, bu məlumat daşıyıcısı, məlumat daşıyıcısının içərisində müxtəlif növ dərəcəli məlumatlar var. Tutalım ki, biri tam məxfidir, biri məxfidir, biri xüsusi əhəmiyyətlidir. Bu zaman həmin o sənədlərin hər birinin üzərinə vurulacaq, tam bu məxfi sənəddir, bu tam məxfidir, bu xüsusi əhəmiyyətlidir. Daşıyıcının özünə isə, həmin o daşıyıcının özünə isə ən yüksək məxfilik dərəcəsi olan, yəni məxfilik qrifi verilir. Daha sonra, məlumatların məxfiliyin açılması qaydası var ki, nə vaxt məlumatların məxfiliyi açıla bilər. Deməli, məlumatların nə olur? Belə yazacaq ki, məxfiliyinin açılması qaydası. Bu necə açıla bilər? Ola bilər ki, məxfilik müddəti bitibdir. Məxfilik müddəti bitib. Ola bilər ki, Azərbaycan həmin bu dövlət sirri təşkil edən məlumatları açmaq üçün beynəlxalq öhdəlik götürübdür. Beynəlxalq öhdəlik götürüb. Və yaxud da ki, ola bilər ki, artıq həmin dövlət sirri Azərbaycan yəni necə deyim də, yəni bizim üçün artıq bir əhəmiyyət kəsb etmir. Yəni artıq onun açılması Azərbaycan təhlükəsizliyinə ziyan vura bilməz. Bax bu zamanda. Yəni belə bir mühafizəsi ilə bağlı belə bir məsələn mühafizə olunurdu. Artıq o təhlükə aradan qalxıbdı. Bu zamanda həmin məlumat açıla bilər. Ümumiyyətlə müddətlər var ki, imtahana düşə biləcək bu müddətlərdir. Yəni nə vaxt məlumatların məxfilik müddəti nə vaxt bitir, belə deyək. Əgər həmin məlumat məxfi məlumatsa 10 il. 10 ildən sonra açılacaq. Tam məxfidirsə 20 il. Bir də ki, deməli, xüsusi əhəmiyyətlidirsə, yəni məxfiliyin bu dərəcələrinə görə xüsusi əhəmiyyətlidirsə, burada 30 il. Yox, əgər bu
şəxs haqqındadır. Yəni misal üçün kəşfiyyat, əks kəşfiyyat, əməliyyat axtarış fəaliyyəti həyata keçirilən orqanların əməkdaşlı olması, ondan bağlı olan məlumatlarsa 75 ildir. Amma bir şey deyim, bunlar uzadıla da bilər. Yəni orqan bunları uzada da bilər. Yəni ola bilər ki, məxfi 10 ildən çox da olsun. Yəni uzadılma halları da var. Ümumiyyətlə, deməli mən nə dedim? Dedim ki, məxfilik aradan qalxa bilər, məlumatlar məxfiliyi açıla bilər. O halda oldu ki, məxfilik müddəti bitibdir. Artıq dövlət sirrinin açılmasına bağlı Azərbaycan Respublikası beynəlxalq öhdəlik götürübdür. Bir də ki, artıq buna bağlı heç bir təhlükə yoxdur. O zaman açıla bilər. Məlumatların məxfilik müddəti isə məxfi məlumatlar üçün 10 ildir, tam məxfi 20 il, xüsusi əhəmiyyətli 30 il, kəşfiyyat, əks kəşfiyyatın əməkdaşları üçün 75 il. Amma uzadıla da bilər dedik, bunu dedik. Ümumiyyətlə, dövlət sirrinə aid olan məlumatlar barəsində sərəncam vermək səlahiyyətinə malik olan orqanlar vaxtaşırı bu dövlət sirri təşkil məlumatların yoxlamalıdırlar. Yəni minimum 5 ildə bir dəfədən az olmaqla yoxlamalıdırlar ki, yəni məxfilik dərəcəsinə uyğunluğu. Yəni bu ola bilər ki, bu misal üçün məxfi məlumat dərəcəsi verilib, amma əslində bu tam məxfi bir məlumat olmalıdır. Ona görə də vaxtaşırı bunlar nə olmalıdır? Yoxlamalıdır. Daha sonra davam edək. Tutalım ki, bir orqan məlumatı məxfiləşdirib, yəni dövlət sirri təşkil məlumatlar onun tabii ki, sərəncamındadır, amma sabah həmin orqan ləğv olunacaq. Bu zaman necə olacaq o məlumatın aqibəti? Bu zaman həmin məlumat deməli, əgər onun hüquqi varisi, yerində hüquqi varis varsa və o səlahiyyətlərə malikdirsə, ona veriləcək. Yox, əgər o səlahiyyətə malik deyilsə, müvafiq dövlət orqanlarına veriləcək həmin məxfi məlumatlar və o ləğv olunan orqanda dövlət sirri təşkil edən məlumatların qorunması üçün cavabdehdir. Yəni onu, yəni ləğv olunsa belə onu qorumağa borcludur. Bunu da qeyd edək. Daha sonra davam edək. Tutalım ki, bir şey bilin ki, vətəndaşlar və yaxud da ki, müəssisələr, idarələr, təşkilatlar və yaxud da ki, dövlət orqanları məlumatların, yəni dövlət sirri təşkil edən məlumatların necə deyim, onlarla tanış olmaq üçün sorğu ilə arxivlərə müraciət edə bilərlər. Həmçinin yəni dövlət orqanlarına, müəssisələrə, idarələrə, yəni vətəndaş dövlət sirri ilə tanış olmaq üçün orqanlara müraciət edə bilərlər. Həmin müraciətə baxılacaq 3 ay müddətinə. Bunu bilək. Deməli, müraciət neçə müddətə baxıldı? 3 ay. Orqan əgər görsə ki, həmin müraciət, həmin yəni dövlət sirri təşkil edən məlumat onunla o orqana aid deyilsə, onda 1 ay müddətinə hansı orqana aiddir, həmin orqana göndərəcək. Yəni bu cür səlahiyyəti olan orqana yaxud da ki, müvafiq icra hakimiyyəti orqanına həmin sorğunu göndərəcək. Amma vəzifəli şəxsin sorğuya mahiyyəti üzrə baxmaqdan boyun qaçırması inzibati və yaxud da ki, intizam məsuliyyətinə səbəb olur. Bunu da bilək. Daha sonra, əgər bir orqanlar tabelik münasibətlərində işləmirlərsə, yəni bunlar birgə iş görmürlərsə, orqanlar bir-biri ilə əməkdaşlıq edə bilərlər. Yəni dövlət sirri təşkil edən məlumatlarla bağlı bir-birinə yəni necə deyim, bir-birinə məlumat ötürə bilərlər. Amma nə zaman tabelik münasibətlərində olmasın, bir də birgə işlər aparmasın. Daha sonra ümumiyyətlə bütün orqanlarda dövlət sirri təşkil edən məlumatların mühafizəsinə bağlı məsuliyyət daşıyırlar. Bu təkcə orqanlar yox, vətəndaşlar da məsuliyyət daşıyır. Bunu bilək. Daha sonra deməli bir şey qeyd etmək istəyirəm ki, dövlət sirrini mühafizə orqanları bəs hansılardır? Hansı orqanlardır ki, onlar dövlət sirrini mühafizə edən orqanlardır? Mərkəzi icra hakimiyyət orqanları, müvafiq mərkəzi icra hakimiyyət orqanları, yəni MİHOL yadda buna qısaca, mərkəzi icra hakimiyyət orqanları. Daha sonra həmçinin ola bilər ki, dövlət hakimiyyət orqanları, həmçinin müəssisələr, idarələr, yəni bunlar da bura daxildir. Yəni bunlar dövlət sirrini mühafizə orqanlar siyahısına daxildir. Dövlət hakimiyyət orqanlarında, müəssisə, idarə və təşkilatlarda isə dövlət sirri təşkil edən məlumatların mühafizəsi təşkil üçün təbii ki, onların rəhbərləri şəxsən məsuliyyət daşıyırlar. Daha sonra, tutalım ki, mən vətəndaşam, mən dövlət sirri ilə işləmək üçün buraxılmaq istəyirəm. Ümumiyyətlə, bu necə həyata keçiriləcək? Ümumiyyətlə, dövlət sirri ilə buraxılmağa vətəndaşlar buraxıla bilər. Əcnəbilər vətəndaşlığı olmayan şəxslər də buraxıla bilər. O halda ki, müvafiq icra hakimiyyət orqanının müəyyənləşdirdiyi qaydada bu həyata keçirilə bilər. Əgər mən dövlət sirri ilə buraxılacağamsa, tutalım ki, vətəndaş, yəni necə olacaq? Birincisi, o dövlət sirrini yaymamağı ilə bağlı, dövlət sirrini, yəni mən misal üçün yaymamağımla bağlı öhdəlik götürməliyəm. Dövlət qarşısında nə etməliyəm? Öhdəlik götürməliyəm. Öhdəlik.
Həmçinin, əgər mən bunu tutalım ki, pozaramsa, mənə hansı məsuliyyət gözləyir? Həmin məsuliyyətlə mən nə olmalıyam? Tanış olmalıyam. Tanış. Mən həmin məsuliyyətlə tanış olmalıyam. Həmçinin mənlə bağlı yoxlama tədbirlərinin keçirilməsinə mən razılıq verməliyəm. Yoxlama tədbirləri. Onda qeyd edim ki, yoxlama tədbirlərinin həcmi məlumatların məxfilik dərəcəsinə uyğundur. Məxfilik dərəcəsi hansılardır? Məxfi, tam məxfi, xüsusi əhəmiyyətli. Və bu dərəcələrə uyğun yoxlama tədbirləri həyata keçiriləcək. Bunu da bilək. Daha sonra daha sonra deməli dedik ki, vətəndaş dövlət sirri işləməyə buraxıla bilər. O halda ki, o dövlət sirrini yaymağı ilə bağlı öhdəlik götürməlidir. Həmçinin onu pozarsa məsuliyyətlə tanış olmalıdır və yoxlama tədbirlərinə də razılıq verməlidir. Yoxlama tədbirlərdə məlumatların məxfilik dərəcəsinə uyğun müəyyən olunur. Amma bilək ki, bəzi insanlar var ki, onlarda dövlət sirrinə işləməyə buraxılmanın xüsusi qaydası tətbiq olunur. Yəni onlar yoxlama tədbirləri olmadan dövlət sirrinə işləməyə buraxıla bilərlər. Hansı ki, bura daxildir deputatlar, bunları qeyd etmək lazımdır. Deputatlar, Hesablama Palatasının üzvləri, Hesablama Palatasının üzvləri, həmçinin prezident tərəfindən təyin olunan şəxslər, prezident tərəfindən təyin olunan şəxslər, bir saniyə, prezident tərəfindən təyin olunan şəxslər, yəni 109-cu maddəyə əsasən vəzifəyə təyin olunmuş şəxslər, mən onu prezident tərəfindən yazdım qısaca. Bunlar, yəni, həmçinin tutalım ki, cinayət mühakimə icraatında müdafiəçi qismində çıxış edən vəkillər də dövlət sirri ilə işləməyə buraxılarkən onlarda yoxlama tədbirləri həyata keçirilməyəcək. Amma bu insanlarda, tutalım ki, bunlarda yoxlama tədbirləri yoxdur. Amma gedib dövlət sirrini yayırsa, onlar da məsuliyyətə cəlb olunur. Yəni, yoxlama tədbiri olmasa belə, məsuliyyət hamı üçündür. Bunu bilmək lazımdır. Bəzi hallar var ki, bu hallarda vətəndaşlar dövlət sirri işləməyə buraxılmağa imtina olunur. Yəni, bu hansı haldır ki, imtina üçün nələr əsasdır? Yəni, dövlət sirri həmin vətəndaş buraxılmayacaq. Həmin vətəndaşın fəaliyyət qabiliyyətsizliyi varsa, yəni fəaliyyət qabiliyyəti ilə bağlı məhkəmə tərəfindən və yaxud da ki, ola bilər ki, məhdud fəaliyyət qabiliyyətsizliyi varsa, yəni fəaliyyət qabiliyyətsizliyi və yaxud da ki, məhdud fəaliyyət qabiliyyətsizliyi varsa, həmin insan konstitusiya quruluşuna yəni onun əleyhinə cinayətdə iştirak edibsə, cinayət yazıram bura, cinayətdə iştirak edibsə, ağır cinayətə görə məhkum olunubdursa, ağır cinayətə görə nə olub? Məhkum olunubdur. Yəni xüsusilə ağır, həmçinin ağır cinayətlərə görə məhkum olunubdur və yaxud da ki, həmin insan belə deyək, cinayət prosessual məcəlləsinə uyğun olaraq tutulubdur və onunla bağlı qəti imkan, hər hansı bir qəti imkan tədbiri seçilibdir. Yəni həmin o qəti imkan tədbiri olan müddətdə o insan nə ola bilməz? Dövlət sirri işləməyə buraxıla bilməz. Həmçinin o insan xarici ölkədə daimi yaşayıbdırsa, xarici ölkədə daimi yaşayıbdırsa və yaxud da ki, müvafiq icra hakimiyyəti orqanının müəyyənləşdiyi siyahıya uyğun olaraq dövlət sirri təşkil məlumatlarla işləməyi istisna edən bir xəstəliyinin xəstəliyi varsa, mən qısaca yazıram bunları, xarici ölkədə daimi yaşayıbdırsa və yaxud da ki, həmin insan vətəndaşlıqdan çıxmaqla bağlı onun bir ərizəsi varsa, çıxmaqla bağlı nəyi var onun? Ərizəsi var. Bu zaman həmin insan və yaxud da ki, yoxlama tədbirləri nəticəsində müəyyən oldu ki, o insan Azərbaycan necə deyək, təhlükəsizliyi üçün Azərbaycan əleyhinə çağırışlar edib, tutalım ki, bax belə. Necə deyim mən bunu öz fikrimdən? Tutalım ki, Azərbaycan təhlükəsizliyi üçün təhlükə törədən hərəkətləri aşkara çıxıbdır. Azərbaycanın təhlükəsizliyi üçün təhlükə törədən bir hərəkətlər aşkara çıxıbdır. Və yaxud da ki, yoxlama tədbirlərindən bu adam imtina edir. Elə bir şey yoxdur, yəni. Yoxlama tədbirindən bu adam nə edir? İmtina edir. Bu zaman həmin insanlar yəni dövlət sirri ilə işləməyə buraxılmayacaqlar. Deməli, biz kimlə bir daha deyək, kimlər oldu? Bu adam xarici ölkədə daimi yaşayıbdırsa, bu adam fəaliyyət qabiliyyəti varsa və yaxud da ki, məhdud fəaliyyət qabiliyyəti hesab olunubsa, məhkəmə tərəfindən təbii ki, olmalıdır bu. Bu adam Azərbaycan Respublikasının konstitusiya quruluşunun əsasları və təhlükəsizliyi əleyhinə cinayət törədibsə, həmçinin ağır cinayət törədibsə, həmçinin bu adamla bağlı qəti imkan tədbiri var. Həmin qəti imkan tədbiri qüvvədə olduğu müddət buraxıla bilməz. Bu adamın xəstəliyi varsa, xarici ölkədə daimi yaşayıbsa, vətəndaşlıqdan çıxmaqla bağlı bu adam müraciət edibdirsə, yoxlama tədbirlərindən imtina edibdirsə və yaxud da ki, bu adamın Azərbaycan təhlükəsizliyi üçün yəni təhlükə törədən hərəkətləri aşkara çıxıbsa, bu adam
buraxıla bilməz. Təbii ki, tam ki, imtina gəlib o adama, vətəndaşa imtina gəlib ki, sən dövlət sirri işləməyə buraxıla bilməzsən. O zaman həmin adam şikayət edə bilər. Yəni həmin adam həmin qərardan şikayət etmək hüququ vardır. Daha sonra ola bilər ki, bu adam dövlət sirri işləməyə buraxılan bir adamdır. Amma sonra xitam verilibdir. Yəni sonra nə olubsa ona xitam verilibdir. Bəs bu hansı hallarda ola bilər? Birincisi həmin adamdan əmək müqaviləsinə xitam verilibdirsə. Və yaxud da ki, tutalım ki, əmək müqaviləsinə əsasən dövlət sirrinin mühafizəsi üzrə götürdükləri öhdəlikləri bir dəfə pozubdursa, yəni dövlət sirri ilə əlaqədar götürdüyü öhdəlikləri bir dəfə pozubdursa, bu zaman yəni onun dövlət sirri ilə işləməyə buraxılmasına xitam verilə bilər. Bir də bir şey deyim, əsas bir şey deyim. Demək olar ki, burada yekunlaşdırıram artıq mən dərsi. Bu qanunun pozulmasına görə məsuliyyət qanunvericiliyə uyğun olaraq məsuliyyət daşıyır. Kim ki dövlət sirri işləməyə buraxılıbsa, həmin insanlar onu mühafizə etməlidirlər. Əgər yayarsa, məsuliyyəti də öncədən bilməlidirlər. Yəni qanunvericiliyə uyğun olaraq məsuliyyət daşıyırlar. Belə, ümid edirəm ki, sizin üçün yararlı bir video izah oldu. Ümid edirəm ki, köməyinizə çatdı. Ümumiyyətlə biz dedik ki, gəlin biraz da sual-cavab eləyək. Dövlət sirri nə oldu? Mən deyim, siz cavab verin mənə. Dövlət sirri nə oldu? Hansı ki, bu Azərbaycanın xarici, dedik, hərbi, iqtisadi, kəşfiyyat, əks kəşfiyyatla bağlı olan elə bir məlumatdır ki, bunun yayılması Azərbaycan Respublikasının təhlükəsizliyinə zərər vura bilər. Və bu dövlət sirridir. Biz dedik ki, məxfilik qrifi nədir? Biz dedik, məxfilik qrifi onun dərəcəsini göstərən rekvizitlərdir. Məxfilik dərəcələri hansılar dedik? Məxfi, tam məxfi və xüsusi əhəmiyyətli. Məxfi məlumatların mühafizəsi 10 il, tam məxfi 20 il, xüsusi əhəmiyyətli 30 il. Kəşfiyyat, əks kəşfiyyatla bağlı isə bu neçə il idi? 75 il. Həmin əməkdaşlara bağlı 75 il. Biz dedik ki, 5 ildə bir dəfədən az olmamaqla idarələr falan, yəni yoxlamalıdırlar ki, məlumatlar həqiqətən məxfilik dərəcəsinə uyğun olaraq toplanmasına bağlı yoxlamalıdırlar bunu. Daha sonra biz nələr dedik? Biz dövlət sirri təşkil edən məlumatlar vətəndaşlara da buraxıla bilər. Yoxlama tədbirləri dedik ki, o məxfilik dərəcələrinə uyğun olaraq həyata keçirilir. Yoxlama tədbiri keçməkdən imtina edərsə, nə olacaq? Bu zaman onun, yəni dövlət sirri işləməyə buraxılmağa imtina oluna bilər. Belə, ümid edirəm ki, köməyinizə çatdı. Dəyərli fikirlərinizi kommentlərdə də gözləyəcəm. Çox sağ olun, hər birinizdə uğurlar.